Qovadlı rayonunun işğalından 27 il ötür. Rayon 1993-cü il avqustun 31-də Ermənistan hərbi birləşmələri tərəfindən işğal olunub. Qubadlı Qarabağ yaylasının cənub-şərqində Həkəri və Bəlgüçət çaylarının hövzəsində yerləşir. Hadrud, Laçın, Cəbrayıl, Zəngilan rayonları eyni zamanda Ermənistanla 120 kilometr həmsərhəddədir. Sahəsi 802 kvadrat kilometrdir. Ermənistan silahlı qüvvələrinin işğalından əvvəl əhalisi 30 mini ötmüşdü. Bir şəhər, 93 kənd, 21 orta, Xanlıq kənd texniki-bəşəməktəbi, 4 xəstəxanası var idi. 13 min hektardan çox meşə sahəsi olan Qubadlı Qartallar oylağı adlandırılırdı. 1966-cı ildə 20 min hektar sahəsi olan Qubadlı Dövlət Təbiət Qoruğu yaradılmışdı. Laçın, Ağdam, Füzuli, Cəbrayıl rayonlarının işğalından sonra Qubadlı mühazirə vəziyyəti ilə düşdü. Əhali rayonu tərk etməyə məcburiyyətində qaldı. İşğaldan sonra ermənilər rayonun bütün varidatını təolan etdi. Qubadlı rayonu torpaqlarımızın bütövlüyü uğrunda mübarizədə 238 şəhid verib. Göstərdikləri şücaətə görə rayonun 11 nəfər döyüşçüsü Azərbaycanın milli qəhrəmanı adına layiq görülüb. Bu gün Qubadlılar ölkəmizin 41 şəhər və rayonunda yaşayır. Sumqayıtla yanaşı Bakı və Abşeronda da məskunlaşanlar çoxdur. Rayonun idarə müəssisə və təşkilatları daha çox Sumqayıtda fəaliyyət göstərir. Ümumilikdə Qubadlıdan didərgin düşən 1300 məcburi köçkün ailəsi bu gün yeni mənzillərlə təmin edilib. 41 rayonda məskunlaşan ailələrdən 521-i Sumqayıtda məcburi köçkünlər üçün salınan yeni şəhərciqdə yaşayır. Şəhər 8 saylı məktəbin Eml arasında məscidlər açdıq. Demək, ki, keçən il e, mart ayına qədər orada yaşadıq. Hər cürə şəraitimiz var. Sağ olsun dövlət. Həmişə böyümüzdədir. Onu həmişə qayğılsın hiss edirik. Heç bir narazılığımız yoxdur. Narazılığımız ancaq vətən həsrəti, yur təsərrəti, torpaq həsrəti, bu vatlı həsrətidir. Digər həmsöhbətim Zamin Əhmədov da 1993-cü ilin 31 avqust tarixini ağrına xatırlayır. Gəldik Sumqayıt şəhərində məktublaşdıq. O vaxt çox çətinlik çəkirdik. Belə bir şərait yaraddılar bizə. Hal-hazırda mənim özüm bir ailəm, bir özüm ikı otaqlı mənzillər təmin olunmuşam. Qovaddılarla yanaşı digər rayonlardan olan məcburi köçkünlərin də mənzil-məişət şəraitinin yaxşılaşdırılması məqsədi ilə 111 müasir tipli yaşayış kompleksi və qəsəbələr istifadəyə verilib. Ümumilikdə bu qəbildən olan 315 minə yaxın insanın mənzil-məişət şəraiti yaxşılaşdırılıb. Bu ilisə 7 minindən çox məcburi köçkün ailəsinin mənillə təmin olunması planlaşdırılır. 2020-ci il mayın 28-də Qobupark 3 yaşayış kompleksi istifadəyə verilib ki, həmin kompleksdə 1336 məcburi köçkün ailəsinin yeni mənzillərlə təminatı nəzərdə tutulub. Artıq qəsəbədə məcburi köçkünlərin köçməsi demək olar ki, başa çatmaq üzrədir. Bura köçürülən ailələr əsasən Yasamal rayonunda yataxanalarda müvəqqəti məskunlaşmış ailələrdir. Bundan başqa iyun sonuna qədər də əsasən Bakı və Sumqayıt şəhərləri olmaqla yeni yaşayış komplekslərinin istifadəyə verilməsi nəzərdə tutulub. Qubadlıların məskunlaşdığı heç bir yerdən Qubadlı, onun dağları, yam-yaşıl meşələri, bulaqları, çayları görünmür. Ancaq hər bir Qubadlılı, hətta köçkünlükdə doğulanlar da harda yaşamalarından aslı olmayaraq o yerləri görürlər, ürəklərinin gözüylə. Qubadlı qəlbimizin gözü idi deyə evlərinə qaydacaqlarına inanırlar. Firuze Nadir, Nuray Mustafa, Nuran Ələkbədlisi, xəbərlər.